Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Efirdə xəbərlərdir, studiyada Ülviyə Əliyeva. 2020-ci ildən vahid milli imtahanlar ləğv ediləcək. Ali təhsil ocaqları əlavə və ümumi bacarıq da daxil olmaqla fakültativ imtahan əlavə etmək hüququna malik olacaq. 2020-ci ildə Gürcü dili və ədəbiyyatı və xarici dili imtahanları hər kəs üçün məcburi olacaq. Üçüncü məcburi fərn Ali təhsil ocağı tərəfindən müəyyənləşdiriləcək. 11-ci siniflərə gəlincə isə 11-ci sinif şagirdləri 12-ci sinifə keçmək üçün heç bir imtahan verməyəcək. Çünki 12-ci sinif şagirdləri 2020-ci ildən etibarən imtahan verəcəklər. Bu barədə Milli Qiymət Qiymətləndirmə Mərkəzinin müdürü Sofi Qorqazi təhsil islahatının təqdimatında açıqlama verib. Rustamovdə avtomobillərdən oğurluq faktları qeydə alınıb. İki avtomobillər akkumulyator oğurlanıb. Hadisə dünən gecə saatlarında Rustavinin Lermontov küçəsində qeydə alınıb. Avtomobil sahibləri oğurluğu olduğunu səhər aşkarlayıblar. Hadisə yerinə post patrul briqadası çağırılıb. Polislər tərəfindən soyğunçunun kimliyi müəyyənləşdirilir. Faktla bağlı Daxili İşlər Nazirliyində Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 117-ci yəni qarət və ya soyğunçuluq üzrə cinayət işi açılıb. İstintaq davam etdirilir. Daxili İşlər Nazirliyinin Kıvı Mukartı Polis İdarəsinin əməkdaşlarının əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitələrin əldə edilməsi, saxlanması və satışı ittihamı ilə 1969-cu il təvəllüdlü Gürcüstan vətəndaşı həbs edilib. Nazirlikdən verilmiş məlumata görə saxlanılan şəxsin üzərinin axtarışı zamanı polis əməkdaşları tərəfindən 10 bağlama heroin aşkarlanaraq müsadirə edilib. İstintaq Gürcüstan Respublikası Cinayət Məcəlləsinin 260-cı maddəsinin 6-cı bəndinin A6 bəndinə əsasən həyata keçirilir. Müvafiq cinayət 8 ildən 20 ilə həbs cəzası nəzərdə tutur. Tetris Xalo bələdiyyəsində əlil arabasına ehtiyac olan 5 məhdud fiziki insana əlil arabası verilib. Arabaların məhdud fiziki insanlara verilməsində yerli hakimiyyət nümayəndələri Kvimukati Qubinatın mavini Kaxa Kuberici və məhdud fiziki insanlara dəstək fondunun nümayəndələri iştirak ediblər. Əlilliyi olan insanlara kömək etmək məqsədi ilə belə ictimai tədbirlər regionuna idarə etmə və məhdud fiziki insanlara dəstək fondunun əməkdaşlıq haqqında memorandum çərçivəsində regionlarda fəaliyyət göstərir. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Hərbi personalın sosial şəraitini və əmək haqqının yaxşılaşdırılması bu ildə Müdafiə Nazirliyinin prioritet istiqamətlərindən biri olacaq. Bu haqda Müdafiə Naziri Levan İzoriya çıxışı zamanı bəyan edib. Nazir mülkiyyət siyasətinə diqqət yetirərək qeyd edib ki, 2019-cu ildə Nazirlik bu istiqamətdə gördüyü öhdəliklərin yerinə yetirməsinə başlayacaq. Nazirin dediyinə görə, müqavilə ilə mənzillə təmin edilməsi nəzərdə tutulan hər bir hərbiçinin mənzillə təmin edilməsi üçün büdcədə vəsait mövcuddur. 2020-ci ildə müqavilə ilə nəzərdə tutulmuş hər bir hərbiçi Qor və Tiflis şəhərlərində mənzillə təmin olunacaq deyə nazir bəyan edib. Bu il məktəblərdə buraxılış imtahanları ləğv olunacaq. 2020-ci ildə isə 12-ci siniflərin buraxılış imtahanları götürüləcək. Bu barədə Milli İmtahanlar Mərkəzinin sədri Sofi Qorqazi bəyan edib. Onun dediyinə görə əsas dəyişikliklər 2020-ci ildən işə düşəcək. Ona qədər isə 2019-cu ildə buraxılış imtahanları aradan götürüləcək. Nazirlikdə bəyan etdiklərinə görə qeyd olunan dəyişikliklər təhsil sistemində məktəbin rolunun gücləndirilməsinə xidmət edir. İNDİAİ tərəfindən dərc olunan tədqiqatlar göstərir ki, əhalinin böyük hissəsinin fikrincə, ölkə düzgün olmayan istiqamətdə inkişaf edir. Tədqiqatda qeyd olunduğu kimi vətəndaşların dəyəndirilməsinə görə məhkəmə sistemi korrupsiya, kriminal iş yerlərinin azlığı, yoxsulluq, ərazi bütövlüyü və qiymətlərin artırılması baxımından durum düzgün olmayan istiqamətə yönəlib. Tədqiqatın müəllifinin fikrinə görə söz azadlığı, təmənnasız tibbi xidmət, Avro İttifaq və NATO-ya üzvlük, media azadlığı və təhsil istiqamətində müəyyən yaxşılaşmalar nəzərə çarpır. Avropa İttifaq və NATO-ya üzvlük dəstəyi artır. Əhali arasında Avropa İttifaqına üzvlüyü 83, NATO-ya üzvlüyü isə 78% dəstəkləyib. Qeyd olunan tədqiqat 2018-ci ilin 6-20 dekabrında keçirilərək 2205 respondent sorğulanıb. Brüsselə səfərim çox müsbət keçdi. NATO və Avro İttifaqının mövqeyi və dəstəyi də müsbət oldu. Bu barədə Gürcüstan Prezidenti Salomo Zurabişvili Brüsselə səfərini qiymətləndirən zaman danışıb. Zurabişvilinin qeyd etdiyinə görə Avropa İttifaqının bütün məsul şəxsləri Gürcüstana gəlməyə hazır olduqlarını bildiriblər. Bütün səviyyəli görüşlərdən razılaşmalar əldə olundu. Gürcüstan Avropa İttifaqı tərəfindən yüksək qiymətləndirilir. Eyni zamanda əhalinin əhval-ruhiyyəsinin Gürcüstanın Avropa İttifaqı və NATO-ya üzvlüyü baxımından dəyişməz qalır deyə Prezident bəyan edib. İndi isə dünya xəbərlərindən tanış olun.
Braziliyada bəndin uçması nəticəsində ölənlərin sayı 58 nəfərə çatıb. Ölkənin hakimiyyət orqanları bildirir ki, baş vermiş hadisə zamanı 305 nəfər itkin düşüb. Xilas edicilər palçıq kütləsindən bir avtobus aşkarlayıblar. Avtobusun çıxarılması zamanı sürücü və sərnişinlərin hamısının həlak olduğu bəlli olub. Braziliyada axtarışı elan olunan şəxslərin rəsmi siyahısı dərc olunub. Qeyd edək ki, Braziliyanın Bumadinho ştatında bənd 25 yanvarda uçub. Madridin mərkəzi küçələrində taksi sürücüləri etiraz aksiyası keçirdikləri üçün nəqliyyatın hərəkəti iflic edilib. Yüzlərlə taksi sürücüsü avtomobilləri ilə yolları bağlayaraq yerli səlahiyyətliləri Uber-ə qarşı hərəkətə çağırıb. Sürücülər şirkətin qaydalarını nəzərə almayaraq hədsiz rəqabət yaratdığını iddia edirlər. Xatırladaq ki, ötən sentyabrda İspaniya hakimiyyət orqanları lisensiyalar üzərində məhdudiyyətlər tətbiq etməyə razılaşıb. Buna baxmayaraq sürücülər əlavə məhdudiyyətlərin tətbiq edilməsini tələb edirlər. Brüsseldə 70 min insan iqlim dəyişikliklərinə qarşı aksiya keçirib. Belçikanın paytaxt küçələrində nümayişçilər Avroparlament binası önünə keçərək siyasətçilərdən iqlim dəyişikliklərinə qarşı mübarizə ilə əlaqədar vədlərin yerinə yetirilməsini tələb ediblər. Qeyd edək ki, bu son 2 ay ərzində Brüsseldə iqlim dəyişikliklərinə qarşı 4-cü böyük miqyaslı mitinqdiki keçirilir. Bugün olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə xudahafiz.